Azərbaycan, Qazaxıstan və Özbəkistan Xəzər dənizi boyunca bərpa olunan enerjinin inkişafı və ötürülməsi ilə bağlı anlaşma memorandumu imzalayıblar. RTV xəbər verir ki, bu barədə prezidentin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Hacıyev X sosial şəbəkəsindəki hesabında bildirib. Bu COP29-un regional və transregional səviyyədə mühüm nəticələrindən biridir. Layihə həmçinin Qara dəniz enerji kabeli ilə əlaqələndiriləcək, yeni yaşıl enerji dəhlizi yaradılmaqdadır deyə Hacıyev vurğulayıb.